Mən bax bugün bu kürsüdən bunu deyirəm. Açıq, heç kimdən çəkinmədən. Çünki mən haqlıyam. Və həqiqətə qarşı heç kim heç nə deyə bilməz. Yenə hansısa bir qondarma, təşkilat, nəsə bəyanat verəcək ki, Azərbaycanda o pisdir, bu pisdir. Eybi yoxdur, qoy desinlər. O təşkilatlardakı bizə qarşı əsassız yanaşma var. Bizə qarşı ittihamlar irəli sürülür. Biz orada mübariz olmalıyıq. Yəni onlar qarşısında yaxşı olmaq yox. Dövlət, xalq qarşısında yaxşı olmaq lazımdır. Hansısa məsələni kəskinləşdirmək istəmirəm, bəhanəsi ilə kənara çəkilmək yox, əksinə öz sözünü demək lazımdır. O qərəzli yanaşmanı ifşa eləmək lazımdır. Dedik ki, mən bunu edirəm, daima. Və kifayət qədər faktlar var. Bunu demək üçün siyasətçi olmaq lazımdır. Adi vətəndaş bunu görür televiziyada. Baxın, görün. Bizə demokratiyadan dərs vermək istəyənlər hansı cinayətlər törədirlər? Xalqın gözü qarşısında, dünyanın gözü qarşısında dinc nümayişçiləri vururlar, əzirlər, gözlərini çıxardırlar, öldürürlər, həbs edirlər. Avropanın dırnaq arası demokratiya beşiyi sayılan ölkələrdə jurnalistləri əsassız ittihamlarla həbs edirlər, çürüdürlər onları. Göz qabağında itlərlə, atlarla dinc nümayişçiləri dağıdırlar. Bir ölkədə yox, iki ölkədə yox. Demək olar ki, bu indi bizi tənqid etmək istəyən məkanda kütləvi hal alıbdır.